Salam dəyərli izləyicilərimiz, bu gün sizə 3 otaqlı bir mənzil çəkib təqdim edirəm. Çəkişə başladıq dəhlizdən. Bura bizdə giriş qapısıdır. Ümumi sahəsi 63 kvadratdır. 3 otağa düzəlmə mənzildir. Burada bir otaqdır, yataq otağı. Bütün metlaqlar hamısı istipoldan ibarətdir. Yerləşmə yeri Xırdalan şəhərində 2-ci Milyonərlər məhəlləsi deyən yerdədir. Bax burada qonaq otağıdır. Ev kombi sistemi ilə qızdırılır. Bu da ki üçüncü otaqdır. Burada eyvandır. Bağlıdır qapısı. Bu da ki hamamına ayarlı olsun. Kupçalı bina, qiymət 73.500 manatdır. 6 mərtəbəli binanın minus birinci mərtəbəsində. Bu da ki mətbəxi. Bir daha qeyd edirəm. Xırdalan şəhərində 2-ci Milyon məhəlləsi deyilən ərazidə. Qiymət 73.500 manat.